Bugün Bakı Expo Mərkəzində 18-ci Beynəlxalq Telekommunikasiya və İnformasiya Texnologiyaları sərgisi başlayıb. Sərgidə dünyanın 23 ölkəsindən 160 şirkət iştirak edir. SART Deutsche internet şirkəti də bu ilki sərgi iştirakçıları arasındadır. Azərbaycanda Mobile WiMAX 4G texnologiyası əsasında fəaliyyət göstərən geniş zolaqlı simsiz internet xidməti olan şirkət sərgidə yeni məhsullarını nümayiş etdirir. SAS modemlərini xüsusi indirimlə Bakutel ziyarətçilərinə təklif edir. Bundan başqa sərgidə SAS 4G internet şirkətinin Azərbaycanın yeni gətirdiyi WiMAXion portativ simsiz mobil modemi nümayiş etdirir.